Hər vaxtınız xeyir olsun. 13 oktyabr tarixini yaşayırıq. Xəbərsizin bu axşamı olan buraxılışı görüşünüzə gəldi. Çəkin, göndərin, yayımlayaq. Günün kriminal xəbərlərini də təqdim edəcəyik. Sizi narahat edən problemləri də. Belə ki, xəbərsiz başladı deyək, biz başlayaq. Gəlin, gün ərzində baş verən əsas kriminal xəbərlərə bir yerdə nəzər salaq. Oğuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri Xaşxaş 2022 şərti adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində Bayan kənd ərazisində yabanı halda bitmiş narkotik tərkibli bitkilər aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupundan xəbərsizə verilən məlumata görə ümumi çəkisi 3 ton 800 kilogram olan 2440 ədəd çətənə kolu kökündən çıxarılıb və yandırılaraq məhv olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan xəbərsizə verilən məlumata görə Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində 2 gün əvvəl şəhər ərazisində yerləşən mobil telefon satış mağazalarının birindən 11 ədəd mobil telefon, 2 ədəd smart saat, 1 ədəd planşet, eləcə də müxtəlif sayda telefon aksesuarları oğurlamaqla şübhəli bilinən başı şəhər sakinləri Elburus Zeynalov, Altay Xeyirxəbərov saxlanılıb. Dindirilmə zamanı hər iki şəxs törətdikləri cinayət əməlini etiraf ediblər. Saxlanılan şəxslərin ətrafında aparılan əməliyyat tədbirləri nəticəsində onların digər bir cinayətlərinin də üstü açılıb. Araşdırma zamanı məlum olub ki, Zeynalov və Xeyirxəbərov sentyabr ayının əvvəllərində Şirvan şəhəri ərazisində analoji oğurluq hadisələrini törədərək 15 ədəd mobil telefon və 1 ədəd planşet oğurlamaqla zərər çəkmişə 5030 manat maddi ziyan vurublar. Həmin şəxslər hər iki oğurluq hadisəsi zamanı əldə etdikləri qənimətləri isə dəyərindən ucuz qiymətə sataraq əldə etdikləri pulları öz aralarında bölüblər. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintak bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Polis əməkdaşları həmin şəxslərin Respublikanın digər bölgələrində də analoji cinayətlərdə iştirakını da istisna etmir. Əgər onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, Daxili İşlər Nazirliyinin 102 xidmətinə, həmçinin Şirvan şəhər polis şöbəsinə müraciət etməkləri xahiş olunur. Bir adımdan qabaq elə bir şey, burada gəlib bir-iki yerə baxmışım telefon dükkanına. Gəlmişim burada, qardaş taksi sürür, Uber. Elə bir şey planladım, qardaşla da dedim, gəldim bura, burada da telefon dükkanlarına elə bir şey götürmüşəm, aparmışam, Bakıda da satmışam. Pulu da xərcləmişim. Xeyirxəbərov Altay, Elbrusla bir yerdə mənim maşınımın, arendiyə götürdüyüm maşınla qərarlaşdırmışıq, Şirvana gəlmişik. Telefon dükkanından götürüb gedib Bakıda satmışıq. Axşam da polis əməkdaşları bizi tutublar. Bax belə, dəhşət, yenə də saxlanılanlar var, yenə də qaydaları pozanlar var. Gəlin, qaydaları pozmayaq ki, necə deyərlər, xəbərsizin dırnaqarası qəhrəmanına çevrilməyək. 050-753-87-89 bizim qaynar xəttimizdir. Çəkin, göndərin, sıranız çatdıqca yayımlayacaq. Görək vətəndaşlarımız nələri göndəriblər. Salam Amil müəllim. Mən Məmmədov Mehbarə, Ağsu rayonundan sizə müraciət edirəm. Müraciətimin səbəbi bundan ibarətdir. Mənim yoldaşım, ürək xəstəsi olub Məmmədov Fikrət. Rayon xəstəxanasında 10 gün müalicə aldıqdan sonra icbari tibbi sığortası vasitəsilə Sumqayıt Hospitalına göndərilmişdir. Sumqayıt Hospitalında xəstə müayinə olduqdan sonra həkim Raf doktor xəstənin ürəyində açıq əməliyyatın olması və klapanın dəyişdirilməsini məsləhət görmüşdür. Həkim Raf doktor xəstəyə bunu da bildirmişdir ki, İcbari tibbi sığortada klapanın olmadığı üçün xəstənin yaxınları 2500 manat ödəniş etmişdir. Buna baxmayaraq əməliyyat baş vermişdir. Əməliyyatdan 2 gün sonra kardiyoloq Rəşad doktor 1000 manatın da verilməsin
500 manat baş həkimə çatması, 500 manat cərrah həkimə çatmasın məsləhət görmüşdür. Xəstənin yaxınları bunu da vermişdir. Xəstə ölənlərinizə rəhmət, may ayının 15-də rəhmətə getmişdir. Bunu bilmək istəyirəm, Amil müəllim. Tibbi sığorta, icbari tibbi sığorta ilə gedən xəstədən 1000 manatın alınması nə dərəcədə düzgündür? Çox xahiş edirəm, buna aydınlıq gətirəsiniz və işıqlandırasınız. Sağ olun, var olun. Salam, bura Cəlləbəd rayonu, bura Var kəndi. Bəli, bizim bu kəndə podratçı şirkət tərəfindən kəndə kabilləşmə işləri gedir. Və mənim elektrik sayğacımı burada yol kənarına dirək batırılmışdır. Həm də görün, dirək, sayğac dirək nə ilə? Adı məftillə bağlanıb. Və mənim evim, mən yaşadığım evim uzun orada. Bu qədər məsafəsi var və burada mənim səfərdə vardı. Mən şirkət, podratçı şirkətlə dedim ki, mənim evimin girişi, yəni o tərəfdən gəlir. Mən sayğac mənim giriş tərəfdən. Podratçı şirkət işçilərinə deyilər ki, biz sifariş qəbul etmirik və sifarişlə də işləmirik. İndi mən buradan, səhər bunun yağışında, qarında, mən haradan gəlim? Məsələn, sayğaca mən elektrik, məsələn, pulumu köçürdüm, işığımı yanmaq üçün. Və mən enerjika şirkətə müraciət elədim və oradan da Lənkəran regionala göndərilər və Cəlləbəd Azərişik İdarəsi mənim bu şikayətimi əsaslı saymışdır. Amma buyurun, fakt göz qabağındadır və buradan da olan mənim məsafəm, ev məsafəmə baxa bilərsiniz. Fakt göz qabağındadır. Mən səhər bura gəlməsin, ya bu tərəfdən 150 metrə gəlməliyəm, ya da ki, bu tərəfdən 200 metrə yol gəlməliyəm. Xahiş edirəm, mənim bu işimdə mənə köməli geliyəsiniz. Hər vaxtınız xeyir. Qəbələ meşələrində ağaçlar vəhşicəsinə kəsilir. Qəbələn Bunut kəndidir bura. Bunut kənd meşə ərazisidir. Ağaçlarım baxın. Burada yəni saysız hesabsız yüzlərlə kəsilmiş ağaca rast gələ bilərik. Yəni bunu kim eləyir, buna kim icazə verir? Məlum deyil, hansı meşə müdürü icazə verir? Bunu hələ ki biz bilmirik. Amma yaşıllıq məhv olmaqdadır burada. Hər gün yeni bir ağac kəsilir, hər gün yeni bir ağaca fəsad vurulur ki, bu ağac yararsızdır. Buyurun, baxın, Qəbələnin Bunut kəndi ərazisində yüzlərlə belə kəsilmiş ağaca belə əraziyə rast gəlmək mümkündür. Xahiş edirəm, imkan varsa bu şeyləri gəlin, çəkin, lent alın. Buyurun, baxın, Qəbələnin Bunut kəndinin meşəsində vəziyyət budur, hal-hazırda. Yaş ağaçlardır hamısı kəsilənlər. Yüzlərlə belə ağac var. Kəsintisinə icazə verilibdir, fəsad vurulubdur ki, bu ağaçlar kəsilməlidir. Niyə, kim verir bu qərarı, bilən yoxdur. Salam, Amil müəllim və Spacevin əməkdaşları. Mən Ağdaşıran Şəkili kəndindən sizi narahat edirəm. Bizim müraciətimizə heç bir nə bələdiyyəsi, nə sovet sədri, işıq idarəsi heç bir baxmır. Bizim şikayətimiz bax budur. İşıq xətti Əbülküm ağaclarının üstündən keçir və baxın, su arxıdır. Hamısı Əbülküm ağaclarının üstündən gəlir xəttimiz. Biz 300 metr olar ki, xətlər hamısı su kanalının üstündən, Əbülküm ağacların üstündən gəlir. Böyüklər özümüz qorunur, ancaq körpə uşaqlar var, qırılıb bir neçə heyvanı məhv eləyib bu işıq xətti. İşıq idarəsinə bildirmişik, bələdiyyə sovet sədri, heç kim bizim şikayətimizə baxmır. Xahiş eləyirik, bizim şikayətimizə baxasınız. Baxın, baxın, hamısı Əbülküm xətlərinin üstündən gəlir.
Bax belə, xəbərsizin bugün olan buraxılışı yekunlaşdı. Mən sizinlə sabah da görüşəcəm inşallah. Salamat qalın.